Və ümumi olaraq həqiqətən hər kəsə yaxın bir mövzu, çünki yeni il elə bir bayramdır ki, istənilən bir sahəyə deyil, ümumi hər kəsə tanış olan bir mövzuya toxunmaq istəyirəm. Azərbaycan toyları ilə başqa toyların fərqi və toylarda baş verənlər. Maşallah, mən xaricdə çox olmamışam, çünki bilmirəm, mənə ancaq dost tanış danışıb ki, orada belə idi, burada belə idi. Amma inanın Allaha, hara fırladırsan fırlad, bizdəkindən ləzzətli toy dünyanın heç bir yanında yoxdur. Onlar da nədir? Mənim eşitdiyim budur. Eşitdə olanlar varsa təsdiqləsinlər. Deməli, bütün pulu buraxırlar maşına. Ər arvad, kostyuma, bir də maşına. Bir şofer sürücü sürür, gəlirlər, dayının saçı sıxılıb arxaya, frak arxası yerdə, qabağı burada xırtdəyində, dişdilər, limuzinə o boyda pul veriblər, dayandı, dişdilər, gəldilər və bir xalçadır. Nə şadlıq evləri var, nə palatqaları. Balaca bir daroşqadır, atırlar parkın içinə, ağaçlara rəhli lambıçqalar bağlayırlar. Bu da oldu bunların toyu. Üç dənə də skripkaçıdır. Çiftallarıca. Nə sülənirsən, qarda, ged musiqiçinin musiqiçi yeri olar. Ged otur orada, başımı xarab eləmədə, zır, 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 zır. Gəldilər və ümumi bunların yiyib içməyi nədir? Tort. 500 dollara tort alırlar, 400 dollara da şampanzan. Və onların kəsdiyi tort bir toy, 6 saatlıq toya verilən yeməyə bax. Loxma. Azərbaycanda biz ona loxma deyirik. Yəni, ən səvirli adam bizdə onu 3 dəfə çeynəyir. Zavad çörəyinin 4-də 1 hissəsi edilə bilir. Batırıcam bir dənə sutar üçün solada, sağ solucam, bıraxdın getdi, mənə deyəb, soqtardı. Onu verilər ki, bütün toyu bundan yola ver. 7-8 qurtumda şampan. Gedin fırlanın, ağaçların dibində, oturmağa yer də yoxdur, əyaq istə, fırlanırsan, ora-bura, ora-bura, artıq əyaq yekunasına deyək ki, gedək, da bəsdir. 200-300 euro yazılıb çıxırlar, bu toydumu, qadasını alaram öz toylarımız, mən bir yerdəydim, onun adını deməyəcəm. Valla, altının yarısıydı, üçə qapını dağıdırdılar, açın bizi buraxın, içəri dağıdacaq. Ki, ev yəsədir ki, hələ tələsmin, hələ tələsmin. Qoy, hamısı yığılsın, birdən bıraxarıq. Valla, musikant hələ musiqiçi aləti kökləməyib. Deng, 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 stol dağılır, bax, belədir. Yağ, yağ, ikras darışın, bıraşın, solusun, lətkə, balıq, qavan, aş, tort, marojna, çay. Axırıncılara bax, aş, tort, marojna, çayla. Bu qədər yeyib çib, səhər durub deyən var ki, o, yuxumu yaman qarışdırmışam. Sən dünə yeməyi qarışdırmışsan, xəbərin yoxdur. O qədər yeyib içməkdən sonra yuxu qarışdırmaq normaldır. Bir də toyda müşahidə elədiyim bir şey var, sizin də başınıza gəlib, mütləqdir. Tanımadığın bir toydur, getmirsən pul salmaq adı ilə. Gəlmirsən, oturmursan. Deyirsən, yarım saat oturub gedərəm, elə bir musiqi səslənir ki, yəni deyirsən ki, nə durub oynayaram, amma heç kim tanımırsan. Deyirsən ki, ay Allah, darırsan bir tanış ola, məni duruza bir 5 dəqiqə oynayayım, kirimi töküm, gedərəm də. Bütün fikrin cəmaatdadır ki, və aradan biri görür səni belə, aaa, gəl. Baxırsan ki, elə bir yeni bir ümid doğdu da, gəl. Ləngiysən ki, qoy, bir dəfə də çağırsın, tutur əlindən səni çıxardır ortaya. Gəl, elə təzə hazırlaşında deyir ki, bir dəqiqə baxırsan, sən oyna, mən gəlləm. Səni qoyub gedir, qalırsan ortalar, ki, oy, mən olar. Avtomatik Allah bu telefonu çıxardanların atasına rəvət eləsin. Telefonu çıxarsan, qurtarlaya, qurtarlaya çıxırsan, söylə. Oradan da pulu yazılıb, çıxıb gedirsən evə. Və oynamağa gəlirdi. Bir də bu, hə, tamada mövzusuna toxunum, həqiqətən də. Bizə də məsəlsin, deyilə ki, qardaş, toya tamada kimi gedirsiniz. Biz tamada kimi getmirik, biz aparıcı kimi gedirik toylara. Və tamadaların da hamısına böyük hörmətim var, amma hamısına deyil, istisna hallar var. Elələri var ki, məsəlçin, toy başlayır, ana, ata, ana, ata. Yəni, oturanlara ancaq atanın, ananın kim olduğunu başa salmağa çalışır. Biz bilmirik atanamız kimdir, yəni mən. Uşaq da bilir ki, valideynlə gəlib, bir şey səndə ana deyir, ata deyir. Yox, görür ki, hamı səndə ağlamaq çox gözəl olur, axı, yəni. Bütün için çıxır üzvə. Görür ki, momentdir, onlar o şeyi bilir, o anı bilirlər. Saxla, musiqini saxla, musiqini saxla, musiqini saxla, musiqini saxla. 4 dəfə musiqini saxla, musiqi dayandı. Əzizlərim, unutmuyum, ana, orada bir kədər, ham başını qaldırdı stoldan, ana çox müqəddəsdir. Ha? Yəni, hələ o şehirdən sonra evə qaçanı görmədim mən ki, gedim anamı bir qucaqlayım təzədən ki, ana, bu nə situasiyadır bilmirəm, yəni, gedişat qalır, hamısı elə bir ki, çıxdı, tap, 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 vəziyyətə uyğun toy aparıldığının çox nadir hallarda şahid oluram mən. Və oynamağa qayıdırıq təzədən, oynamaq nədir, maşallah, üç sürə oynayan var bizdə, öz olunum, bölmüşəm mən. Həqiqətən toya sevinən adamdır, oynayır, həqiqətən. Və o tipdə oynayan başqa bir adamlar da biziz kimlərdir, yəni onun üçün fərqi yoxdur, bunlar sabah boşanacaq, boşanmayacaq. Bu adam pulunu yazılıb oynayır, özü üçün istirahat eləyir.
Çox ürəklidir. Yəni hamı ilə oynayır, hamı ilə. Çıxmır. Bütün musiqilərdə adam ortada görə bilərsən. İkinci tip adamlar yəni yavaş-yavaş tanıyır, qohumları tanımağa başlayıb deyə, amma heç kimdə qəlbinin qırmızı təyi olan oldu keçən işdə cəhənnəm. Allah xeyrisini eləsin. Sifətdə heç nə yoxdur, amma oynayır. Belə bir ciddiyyət var. Sifətdə şey, ay biz getdik kimə urcaq olduq. Bunlar kimdir? Bu niyə biz bunları əvvəldən tanımadıq? Üçüncü tip oynayanlarsa onlar oynayan deyil, onlar oynadanlardır. Səni tutur oynadı. Gəl. Çəkil, sağ ol. Allah razı olsun. Özümüz birazdan oynayacaq. Yox. Tutub səni deyir gəl. Çəkil, sağ ol. Təşəkkür eləyirəm. Birazdan. Sən biraz heç bir reaksiyan ona keçmir yəni. Belə bilirsən belə. Gəlir. Yəni qırmamaq üçün toydur. Niyə xətrinə dəyəsən ki, tutursan qollarından, qalxırsan və gəldin. Çıxdız ortalığa. Düz gözümün içinə baxın. Yəni yaxşıdırmı? Çünki çoxsun, Allah razı olsun. Tamahını qurtarır. Yavaş-yavaş. Məni də bırax, biraz mən də oynayım da. Getdi, getdi də hərəkətlər başlayır. Daha aktiv hərəkətlər eləməyə. Da az qalır deyəsən ki, da bırax da, tay. Da xoddadın da, da. 1, 2, 3. Mühərrik işə düşdü. Bırax, biraz özüm oynayım. Bir də sonuncu tiplər var, ona tiplərdir, ay Allah. Oynamağa çıxır. Hamı oynuyor, durur, gəlir, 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 düz yanır qırağda belə. Hamıya bambalı kimi baxırlar, heç yəni. Bunlar niyə belə yüngülləyirlər filan. Bir də onu deyim sizə, həqiqətən də toydan sonra bir ayıq sürücü var. Bir deyil, bir neçə dənədir ayıq sürücü kampaniyalar açdılar. Mən bir daha deyirəm, Azərbaycanda heç bir adama sübut eləmək olmaz ki, sən içkilisən. Sənlə oturub liter yarım içən adam... Dur, çöldə. Yaxşı, xeyir olsun. Gedən xeyir olsun. Desən ki, adam çağıraq, zəng vıraq gəlsin, sən aparsın. Kim o? Görmür, bilmirsən, çiğnivə baxır, hara baxır. Mən işçiliyəm. Elə bir yerdən söyüş-söyür ki, adam qalır belə ki, mən işçil deyiləm. Və evi də tanıyırsan, ailəni tanıyırsan, o ana adamın qabağına çay qoyur. Niyə söyürsən? Ayə, bir yerdə içdik də. Niyə söyürsən? Özüm gəlirəm. Özüm gəlirəm. Sən getməyə sürünürsən, sən belə getmək olar evə. Qapını açır, yəni rol buradadır, belə oturur. Maşını eləb ki, kravata çıxır. Onda bir nəfər də otursun, altdan pedalı basın, yavaş-yavaş çıxın gedin də. Həqiqətən də bayram axşamlarıdır, ona görə bilirəm, içkiyə meyil filan demirəm yaxşı bir şeydir, amma əylənməyi sevən insanlar mütləq istifadə edirlər, amma qədərində bir-birimizi düşünək, Azərbaycanlı, digər Azərbaycanlı mütləq düşünsün. Həmişə bayramlarda belə gözəl əhval ruhiyyədə. Təşəkkürlər, top kimi şovumuzda, elə top kimi də davam edir. Hal-hazırda öz istedadımızdan danışmaq istəyirəm. Çox istedadlı milləti. Həqiqətən də sadəcə olaraq bizim bir kitabımız yoxdur ki, o insanları salaq ora. Xaricdə var, bilirsiniz, Guinness-in rekordlar kitabı var və orada nələr var, nələr. Baxın, baxdım, araşdırdım. Bir nəfər xaricdə, bilmirəm, deyəsən, səhvələmirəmsə, Amerikadadır. Bir nəfəsə 15-16 dəfəmi askırıb, onu kitaba salıblar. Askırmaqla kitaba düşüb. Hər ay məvacib alır ona görə. Amma bizdə nələr var, nələr? Kimlər var, kimlər? Bəlkə də elə bu, bax, burada oturan, bax, bu tamaşaçıların bəlkə də yarısından çoxu düşərik o kitaba. Askırmaq nədir ki? Bizim üzbəyəz qonşumuz vardı. Askırmağa başlayanda böyründə bir adam diyanırdı ki, dəqiq hesab çıxarsın. Getdi. Tak. Tak, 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 tak. İki dənə, üç dənə olanda adam niyyət eləyir. Görsən ki, gəlir, tap, tap, nə tutum, maşın tutum, ev tutum, maşın tutum, ev tutum. Amma bunda 16-15-dən sonra niyyət tuta bilərsən. Bu gedir böyründə, tap, batap, tap, batap, tap, batap. Bir də görürsən, tırt getdi, üç dənəsi, üçü birində içsə. Parmaqlar qarışdı, amma kitaba gedir, başqası düşür. Dünyada əsnəmək yoxdur. Olsaydı, biz 100% o kitaba düşəcəkdik. Baxın, seriallarda görürsünüz. Başqa, nə bilim, işlərdə, televizorda, filmlərdə görürsünüz. Əsnəmək necədir başqa yerlərdə? Yüngül, getdi. Bizdə nədir? Bu hamı da var. Vallahi.
Heç olmasa yoxdursa bir 80%-imiz də var yəni. Adamlardan asılı olmayaraq cəmiyyət içində də haradadır fərqi yoxdur. Getdi. Dabandan da artır gətirəcək. Qutarandan sonra da bir üç dəfə də sinəsinə vurur ki, o oğlan mən idim yəni. O səs məndən çıxdı, nətər idi. Bir adam başında 16 dənə bakal saxlayıb içi dolusu ilə 7 addım irəliyib və onların içindən 1 qram su düşməyib. Güya şov göstərdi, kitaba düşdü. Amma gəlin baxaq, bizim cənub bölgəsi qadasını alaram. Bütün bölgələr bizim də əzizdir. Amma orada hər gün şov göstərirlər. Yolun qırağında bir dəfə gedirdim, 2 dənə bacımızı gördüm yolun qırağında. Hərəsinin başında 4 dənə səbət. Gedirlər. Ala. Səbət içi doludur. İstedad da istedad deyil. Bizdə Nivada at aparan adam var. Nivada at oturub arxada. Bu 4 dənə qapısı yoxdur açıb at oturasan. Bir nəfər düşüb at aradan minib. Oturub arxada. Talantdır. Bir maşına əgər 3 maşının yükünü vururuqsa, deməli biz istedadıq. İstedadıqsa inşallah ki bütün istedadlar öz dəyərlərini vaxtında alsınlar. Vallahi billahi bugünkü gün bir xanımla tanış olmaq çox asanlaşıb. Çünki yəni rahatdır. Salam, necəsən? Kimsiz? Sizi tanıyaq. Üzbəyz olsa bəlkə də cavab verməz. Amma yazıdır deyənə tap-patap, tap-patap. Bir də görürsən, yavaş-yavaş ailə qurulur. Nişan var, filan, üzə gedir. İşlər, amma bizdə nə idi? Biz bir xanımla tanış olana kimi, biz canım sözünü deyənə kimi mən 3 ay hazırlaşmışam. Gecə gündüz gözünün qabağında çıxmır. Yəni o canım sözü gəlib çıxmırdı. İndi hər yerdə çox rahatdır. Əl-ələ tutuşmaq, gəzmək, nə bilim, aparım evlərinə ötürmək. Amma o vaxtı çox çətin idi. Bizim vaxtımızda, mən məktəbdə oxuduğum illərdən danışıram. Bizim bir sevgililər bağımız vardı, indi də var. Ən həyəcanlı yer idi ora. Tut xanımdan ora gedənə kimi tər su dabandan gedirdi ki, gedək oturaq. Çünki məqsəd söhbət eləmək deyil deyənə. Gəldik. Oturduq. Söhbəti necə açacaq sanki? Belə mənasız gülüşmələr. O ona, bu buna. Və xanımlar çox ürəkli davranır. Çox hallarda dostlarımızla da söhbətdə bilmişəm ki, doğrudan da xanımlar daha tez. Yəni, o sükutu pozurlar. Xanımcı, buranın havası çox qəşəkdir. Yəni, bütün Milli Parkda başqa havadır, sevgililər bağına sənə hava fülürlər də qıraqdan. Söhbət açın. Və hansı müğənnilərə qulaq asırsan, o nə deyir eləməndə, o nə deyir eləməndə, zümzümələr gedirdi orada, hansı mahnıları xoşlayırsan və pastavoy. Bir şıqqıltı gələn kimi bel qırılırdı ki, gəldilər, yenə gəldilər. İndi yoxdur elə şeylər, valla çox rahatsız. Gəldi. O vaxtı Milli Parkda oturan istənilən qardaşımızı gedin, salın uziyə, yoxlatdırın, şəkəri var. Gedin, yoxlatdırın. Mən qorxudan yoxlatdırmıram, bilirəm ki, var. Sonra adi oyuncaqlardan götürək. Valla biz hansı nağıllarla böyüdük? Biz anlatdıqları nağıllara bax. Nağıllar belə başlayırdı. Biri var idi, biri yox idi. Da deyinən biri var idi də. O birisi yoxdur axı, niyə avladırsan məni? Bizi elə böyütdülər, oynadığımız oyuncaqlar. Oyunlarım oğluma bir maşın almışam, bir də ayılıram gecə saat 4-dür, özüm sürürəm evin içində. Uşaq yatıb, batareyası yatdı, ayıldım ki, ay, mən nə indirəm? Uşaq birdən durar, 7-də 7-dən batareya qaldım ona. Amma biz o vaxtlar məftildən maşın düzəldirdik, banka qafaqlarından təkər, özümüz, hamısını özümüz, oynadığın şeyi özün düzəldirdin. Səsinə kimi özün çıxardırdın. Maşın sürənin yaxası bütün su olurdu. Səssiz maşın gedərmi? Getməz. Onun ən yadda qalan səsi bilirsiniz nə idi? Skorsa keçirtmək. Bu mövzudə çox danışa bilərik, amma həqiqətən birazdan başqa işlərimiz olacaq. Amma son olaraq bir şey deyim, bir oğlanlara aid, bir də xanımlara aid. Xanımlar yaman gülürlər ki, siz də gün dolmuşsunuz, sizin sürdüyünüz maşınlar, gələcəm orada. Deyirlər, 60-cı illərdən sonra Azərbaycanda futbol elə bir öldü. Öləcək də, çünki top yox idi oynamağa. Mən top görmədim, o vaxt 25 manat, 35 manat idi, rubl. Yox idi da, məhlədə də 2 adamda top olurdu. Özü də çox üzr istəyirəm,
Yəni, onlar bəlkə də böyüyüblər, amma bizim məhəlləmizdə də olub. Həyətin ən mındar simalı iki nəfərdə. Biri keç, birini verək. Bu boydadır. Topu var amma. Öbürsü də arıq. İkisindən də biri evdə olmurdu. Bir də gördün, gəlir. Özünü tərif edə bilmir, topla gəlir. Gəlirdi, şirirdi, yanırdı məhlədə. Baxır belə bizə. Dartdı. Yəni, gəlin də mənə xahişə gəlin. Gəlin xahiş eləyin, gəlin minnətli düşün. Gəlirdi, Arif, ay Arif. Aaa, ağrıyım. Oynayaq da Arif. Hələm yox. Bəs nə vaxt, bunun saadı var, gəl oynayaq da. Yaxşı, düzlənin. Bizi bölür deyə, özünü oynadamır, bu adam. Bizi, sən qabaqda oynayırsan, sən dalda oynayırsan, sən ortada oynayırsan. Və nə, Arif iki dənə top vurmalıdır. Sabah gəni oynamaq istəyirsənsə, o iki dənə top vurmalıdır. İstənilən qapıya, fərq eləmir. Arif, Arif, bütün məhlə, yəni, ancaq ki, Arifi vəziyyətdən çıxardaq ki, sabah gəni oynayaq. Və ən gülməli anlarından birini hal-hazırda deyəcəm sizə. Yaxınlaşırdım ki, həmişə hücumda oynamaq olub. Fikrim gördüyünüz kimi yenə də hücumdayam. Gəlirdim ki, Arif, mən də oynayım da, mən hücumda oynayım da, sən vəfşə oynamırsan. Get qızlarla klas-klas oyna indi, Fərda. Klas-klasdakı, adı klas-klasdakı butulkaydı, qırırdılar 7 dənə şişə. Getdi, tap-patap, onun üstündən bunu, hamıda girir ki, Fərdiyə bak, klas-klas oynayır. Fərda bə, neynəsin? Top yoxdur ki, oynayaq. Amma indi, maşallah, hara girirsən top, uşaqlara bəyəndirmək olmur, ne topları? Haradansa, harası gələcəkdim, qarışdırdım, dayan bir dəqiqə gəlirim. Bu, davam eləyəcək, narahat olmayın. Hələ xanımlar elə gülürlər ki, elə bil ki, yəni, ancaq elə bizim başımıza gəlir. Sizin oynadığınız nə idi ki? Kuklalar. Vallahi, deyirəm sizə, indi siz güləcəksiniz. Kuklalar idi. Belinə yazılmış ki, 4 il istifadə müddəti var. 11 il oynayırdılar onunla. 12 il, 13 il. Yadınıza salın, ya da bəlkə də evdə gizlədiblər. Daramaqdan, keyfiyyət ki, öldü, daradıqsa tüv çıxırdı, axır-axırda 6-7-dən belə tükü qalırdı kuklanın. Bir qolu yoxdur. Qalı yoxdur, gözü çıxıb, bud əriyib, nə tərsə əriyib, haradasa əridiblər. Və əlavə paltallar dikilib ona, amma eyni birinci gün aldığı nəvazişlə onu yenə oynadır. Ay, uzun saç, qara göz, olmaz sənin qara gözündən. Gözün biri yoxdur, özü də onu arxaya, indiki kuklalar yəqin ki, elə deyil, onu arxaya eləyirlər, eləyirdi o vaxtlar, qaldıranda belə asılırdı gözü. Yəni, gedib qaydanda, ya arxayında bağlanırdı. İndi, baxmışsınız, yəqin ki, izləmişsiniz, Hollywood bütün dünyanı kuklalarla, şeytanlarla qorxuzur. Gəl, bizi qorxuz, ey Hollywood. Biz ondan oynamışıq, gəl, məni qorxud. Bir də deyim ki, Azərbaycanda heç vaxt dəhşətli filmlər olmayacaq. Niyə görə olmayacaq? Bəyək də dedim, dünya insanları, hal-hazırda Hollywood rejissorlar şeytanla qorxuzur. Amma biz, yəni Türk dünyası, biz şeytanlarla oturub məsləhət eləyən millət. Gecə saat 3-də beynimə verir ki, bir az da vurmuşsan, dəli şeytan deyir, dur get nabrana. Durdular, düzəldilər nabrana. Həqiqətən də gəncliyinizin, qədrin bilin və Azərbaycan gənc olmağınızla həmişə fəxr eləyin. Öpürəm hər birinizi, əllərinizə sağlıq. Stand-up-un vaxtıdır. Hamı deyir, çox elə, çox elə, çox elə, çox elə, çox elə, stand-up, amma olmaz çox eləmək, alqışı demirəm, alqış deyən ki, əladır, Allah razı olsun hər bizdə, amma stand-up-ı çox eləmək olmur, çünki şovumuzun formatı, mən stand-up-ı sadəcə olaraq sırf işim olduğuna görə bu araya sığışdırıram, 3-4 dəqiqədə çox yormamaq şərti ilə, inşallah gələcəkdə elə bir layihəm var ki, böyük stand-up verilişi açıq, digər istedadlı dostlarımıza dəvət eləyək, xülasə, söhbəti burada bağlayaq ki, çox uzatmayaq, duzsuz olmasın. Axır vaxtlarda, duzsuz adamlar da duzdan danışır, duzdular da duzdan danışır. Nədən danışacağım sizə? Baxın, Azərbaycan, şükür Allaha, bu boyda inkişafın qabağında artıq bizdə istehsal başlamalıdır. Nə? Maşın. Əgər Rusiya 06-07 bıraxır, gəlib çıxır bizə, onun başını elə bir oynatırıq ki, təzdən Rus gəlib 07-ni görəndə tanımır. Deyil sənin maşını, deyil sənin, mən belə maşını bıraxmamışım. Belə maşın olar, bu kukuruznikdir, bu uçacaq elə bilir. Yəni, 07-də Sidenyanı, yəni adam olub, mən belə baxmışam 07-də ki, elə biləm içində adam yoxdur. Baxıram ki, qardaşım başı arxa pəncərələrdir, bax belə.
Yəni çox böyük həqiqətən oyunlar hazır və bu boyda fantaziyamız varsa, niyə öz maşınımızı buraxmayaq? Mən bura gətirmək istəyirəm. Söhbətdəki fikirlər də var, deyəcəm mən öz maşınımızı necə görürəm? Gördüyüm budur. Karkas, boş karkasdır. Kuza var. Birinci kolonka düzürük. Dala, qabağa, nə bilim o təkərin üstünə. Bu fərə nömrə yerinə ki, doyaq, yəni polnu xod verəndə, yəni içərdə qulaqlar şapalaq salsın da içəri pərdələr. Kolonka ilə qutardıq, iki dənə bak qoyuruq. Bir benzin, bir naşərəb bakı. Elə burdan knopkanı basırsan, düz süzülür təkərin üstünə, tabi bir də gedib naşərəb zat ora-bura aləm qatmaya bir-birinə. Nədir? Qapını açdın, gözəl. Balaca burada bir tumbıçka yığdırır, şeyin altında. Düz rulun altında. İçəridəki gəvə olmalıdır, gəvə. Biri var xalça, biri var gəvə. Düzürük yerə qəşək. Girəndə əhqablarını sonra qoysan tumbuçkaya, damaşıqlərini geyinib oturursan. Birinci sırayla ikinci sıranın arasına arka yığdırırsan belə. Sevdiyimiz arka. Bir də spotlar qoyuruq ora. Xırda-xırda spotlar. Azərbaycan filmlərindən disklər yığırıq. Öcəy anadan tutmuş, ta Ələskər, Navarala, onun hamısını görəsiniz siqnala. Hansı filmdən istəyirsən basırsan, hansı sözü istəyirsən onu siqnal şəklində çatdırırsan cəmada. Bundan rahatladın mı? Həmin o arka ki var, onu ilahələr saxlayırlar. Sevir yaxın lefqa mefqa zad işlərini, amma o həmin ilahə çılpaq olsa yaxşı olar. Niyə? Çünki qapını açan da baxan kim biləsən ki, müsəlman maşınıdır. Hə, onu o dəqiqə seçmək olur. Oturdun rola, çox əla. Qabaq patpres plastik qapı pəncərə olsa yaxşı olar. Çünki rayonaz da gedən adam ürəyə sıxılır. Açırsan, bir də ki, niyəsi yox, açdın həm hava vursun, həm də bir dənə dittili setqasıdır. Çıxardıb taxırsan qabağa, həm ağıca qanat sərd olunur, həm də sürürsən, rahat olur, küləkliyə küləkliyə. Sağ sol, hər qapının böyründən balaca bir dənə balkon çıxardırsan, biz sevirik balkon çıxartmağı. Rayona uzaq yol azada gedəndə qapını açıb çöldə dayanıb siqaret çəkməyə də rahat olsun, həm mənzərəyə azada rahat baxa biləsən deyə. Arxa bagajı açırsan, pələkənlə düşüb oradan mürəbbə zat da gətirə bilərsən, yəni aşağıda velosiped zat. Saxladım, üstün velosipedi və götdüm, başladım sürməyə. Yuxarıda mansart zat da yığdırmaq olar, onu bilmirəm ona icazə verəcəklər yoxsa yox. Qabaqda termon zadın hər şey öz qaydasında yüksək səviyyədə. İndi keçək telefonlara. Telefon bizi istehsal edəcək. Məsələn, son zamanlar dərd olan iPhone-dur. Həqiqətən də keyfiyyətini sübut eləmiş bir mobil markadır. Amma nədir? Telefonu açırsan çox dussuz. Bir dənə alma çıxır, o da dişlənmiş. Bu belə olmaz. Azərbaycan telefon buraxsa, nə tər olmalıdır? Knopkanı basıb, asan kimi bir vaz meyvə. Əllər girir sağdan soldan, biri şaftalını götürür, biri nə bilim cavalını götürür, biri onu, biri bunu, biri onu, biri bunu, axırda bir dənə qalır alça. Bütün əllər gəlir, hamı deyir ki, yox, bir dənə qalanda ona əl uzatmaq olmaz. Bu olur Made in Azərbaycan. Bir də sonunda deyim, Nokia. Nokia da necədir? Bizdə olsa, görürsən ona, bir dənə də çıxırsan ekrana, görürsən. Bəli, bəli, bəli. Bir də onun məncə, onun kodunu sən önlə eləməliyik. Yəni, açmağına əminsən, da rəqəm yıx, sonra yadından çıxın, yox. Bir dənə tutursan, səsli. Vəssalam, telefona bir dənə sən önlə vurursan ki, aç, mənəm, qardaş. Onunla da asılır. İnşallah ki, bunlar zarafat da mı? Yaxın illərdə inanır ki, Azərbaycanımızın da öz istehsalları olacaq və dünyaya inşallah ki, səs salacaq. Təşəkkürlər, top kimi şov davam edir. Al, alışmırıq. Bravo! Mən dünyanın çox yerlərində olmamışam toylarda, yalan deyərəm. Kim olub mu burada xaricdə, kimsə toyda? Məsəl üçün, Rus mentaliteti ilə olan bir toyda olan olub mu? Bəli? Var, var. Orada necədir adətənənlər? Bizdən fərqlidir, düzdür mü? Biz kreditə girib toy eləyirik. Niyə? Hər kəs razı qalsın deyə. Amma onlarda nədir? Çox gözəl. Ya parkdır, ya da nə bilim, ağaçdır, xarca bir tapsalar həyətdə bacada. 5-6 lambıçqadır, rəhliyirlər, asırlar divarlara. Yəni divara, ağaca. İşdə nədir? Mənim qonağım limuzinlə gəlsin. İki nəfər gəlib düşürlər.
Lambıskalar da biraz rəhliyirlər, olur şadlıq sarayı. Nə palatka var, yiyib içməyi də deyəcəm, dəli olacaqsınız. Mən özüm getməmişəm, gedib gələnlər yandıra-yandıra mənə deyiblər. Mən də yana-yana danışıram. İnşallah bizə də qismət olar, həqiqətən gedib o cür toylara da görərik. Oral biraz dil probleminə görədir. Yox, çünki orada mən özümüzdən istedadlı insan çox inanmıram ki, o qədər də çox olsun. Xülasə, onlarda toy başlayır, gəldilər. Bir dənə də palaz da belə atırlar yerdən, düz gedir, girir parkın içinə. Gəlirlər limuzində düşürlər, daim düşür. Saç jelə ilə sıxılıb arxaya. Fırakın dalı yerə dəyir. Boğazı burada. Babıçka, xanım girdi qola. Gəlirlər. Gəlib yanırlar menyunun yanında. Yəni toyda nə yiyəcəksiniz? 500-600 manat xərcləri çıxıb. 5-6 mərtəbəli tort, 2-3 karapkada şampanski. Balaca bir dilim kəsib qoyurlar belə. Bütün Azərbaycanlarda o dilim loxma adlanır. Bir loxma. Yəni, atırsan sağ-sol, bıraxırsan yedirməyə deyə. Çünki çox incitmək olmaz çörək ağızda. Mədənin öz funksiyası var. Onu diş niyə yerinə yetirsin? Biz mədənin də prinsip aparırıq. Mən ki, başa çıxmadım, oy mədə. Mən yiyib çörək ötürəcəmsə, sən nə edirəm ki? Yəni, zavod çörəyinin dörddə bir hissəsindən söhbət edir. Loxma, attım, getdi. Onlarda o tortu verirlər. Bir də bakalın dibində belə bir 7-8 qurtumluq şampan. Keçdi barmağın arasına. Bunlar şeylərdə, başqa cür yaşayırlar bunlar. Və getdilər. Oturmağa yer də yoxdur. Gedin sülənin ağaçların dibində. Həqiqətən oturmağa yer yoxdur. Ayaq üstə. Bəli, gözəl, gözəl. Bəli, həqiqətən təbrik eləyirəm. Gözəl. Bəli, xoşbəxt olsunlar filan. Bəşməkan, musiqiçi də yoxdur yəni. Var. 3 dənə skripkaçıdır. Düşüblər bu cəmatın dalınca. Muskantın yeri olar, qarda ged otur, gəlib sifarişimi verəcəm, ata marısından, ana marısından zaddan ağlayacam, sən narahat olma. Yox, düşüb dalınca, adamın beyninə düşür axı. İtokda da nədir? Gəlirlər, yaxasına pul bağlayırlar, nə bilim, konvertə qoyurlar, 200-300 euro, təbriklər, təşəkkürlər, çox istirahat elədi. Belə istirahat mı olar? Qadasınlarım, bizdə deməyəcəm hardaydı, bir toy vardı, saat 6-da toydu, Elə bir ki, 7-nin yarısı qapını açdılar, cəmaat qapını dağıdırdı. Hoş bizi bıraq, çərajından öldük. Özdə bizdə acımaq yoxdur axı, bizdə promoy ölmək var. Yəni, öldüm, bindi, verdin, verdin, vermədin, dünyamı dəyişəcəm. Biz arıqlaya mı bilərik bundan? Deyirlər, arıqlayaq, gəlin arıqlayaq. Azərbaycanlara menyu verirlər. Arıqlamaq üçün neyinə məli, ya? Gələ, səhər tezdən, 4 dənə qaysı yiyirsiniz. Qaysı ye? Təsəvvür edirsiniz qaysı, bu böyük bir fəlakət deyəni. Yəni, ərik qurusu 4 dənə, aha, diyətə saxlayıram. Səhər kötəndir çörəyinin arasına o yağ, 1 sloy, pendir dalınca 2 sloy. Onu püküb, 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 püküb gətirib, ballaca bir, nə bilim, qaz turbası kimi. Onu düzətmək, bu zaftırıq mı sayılır? Biz arıqlaya bilməyəcəyik, əziz xanımlar. Ola bilər indiki nəsil, haradasa bir 7-8-9 yaşında olan uşaqlar, hə, bəlkə də otura bilərlər. Amma bizim xəmirimizdə, yəni sümüyümüzdə xəmir var. İndiki bəlkə də nəsil xatırlamaz, orta nəsil, yəni 30-u kesən insanlar xatırlayır. Biz çörəklə qənd yemişik. Yəni bizim nağıllarımızda var. Div gəlir deyir ki, cırtdan niyə yatmırsan? Həm kim yatmış, kim oya? Həmi yatıb cırtdanə. Niyə yatmırsan, hə? Düdük. Yatmır. Niyə yatmırsan? Deyir, yatmamışdan qabaq, nənəm mənə yax çörək verirdi. Sənin nənəvə mən nə deyim? Bizim millət olaraq bir xarakterimiz var, bir xasiyyətimiz var. Həqiqətən də bir istedad görəndə öncə, yəni heç nə yoxdursa ona hər şey arzu eləyirik. Ki, sənin niyə o yoxdur, bu yoxdur, gəlin buna kömək eləyək, bu qalxsın, eləsin. Yəni, qalxmaq yaxşı mənada, tanınsın, ora-bura. Amma biraz da qalxandan sonra Artıq başlayır nə? Paxıllıq. Qurtlar başlayır tərpənməyə. Bu deyəsən çox qalxdı. Bu deyəsən çox uzağa getdi. Və mənim ilk maşınım haqqında danışmaq istəyirəm. Baxanda elə qınıyırlar ki, yəni elə bilir ki, mən elə 15 yaşından hündür maşınlarda, yəni lüks həyat filan. Onsuz da hələ tam o lüks deyil, amma yenə də hiss edirsən çünki baxışlardan ki, bu neyin iri ki o? Danışır da, yəni danışa-danışa bunu əldə eləmək həqiqədən paxıllıq adam hiss eləyir. Amma onu demək istəyirəm ki, mən o maşını sırf sizin, yəni sizin deyəndə biraz yanlış anlaşılma olmasın, məni qınayanların, yəni qınaqla aldım mən o maşını. Mənim əslində maşın almaq heç pulum da yox idi. Yəni, avtobusa minirdim, gördüm xalalar dizinə vurur ki, bu nə gəzir avtobusda? Sən avtobusda nə gəzsən, bala?
Dedim ki, xala, mənim maşınım yoxdur. O, nədər maşının yoxdur? Ay, sən tanınan adamsan, minmə bura, ucuzlaşırsan, adiləşirsən, eləmə. Və bu fikir bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə, beş dəfə təkrar oldu və məcbur oldum, dedim özümə, ölüm də olsa bir dənə maşın alacam. Həqiqətən də elə ölüm kimi də bir dənə maşın aldım. 700 manat. İndi o vaxt dollar. Hə, 700 dollar pulum var döşəyin altında. Kasıbında biraz pul olanda bilmirək onu neyinir. Hə, oradan çıxardı, burada gizlədirəm. Buradan çıxardı, burada gizlədirəm. Bir ara itirdim. Pul itirdim, dəli oldum. Yadıma tez-tez dəyişirəm deyə yer. Sizə də heyr olun. Yaman, hə. Tanış gəldi. Divjeniya. Hə, ay, pulanı, heç kimə də deyəmirsən ki, pulum var axı. Çünki onu gizlədirsən axı. Demək olmur, əlində sanırsan döşəyə, bura kimi, aya, bu hanı, o başdan bu başa. Axır ki, tapdım pulu, 700 dollar pulum var. Uzağa gedə bilmirəm, çatmır. Yaxına da getmək istəmirəm ki, burda niyə xərcləyim? Bax, belə qalmışam 700-ün əlində, təsadüfən oturub bir çay içirdik, gördük ki, axşam tərəfidir, düz proflaktoriyanın böyründə oturmuşuq. Gördüm, uzaqdan evakuator üstündə bir leş gətirirlər. Həqiqətən leş. Demə vuruq maşındır, nədir? Uzaqdan bağırır ki, ay dada, yenə inşallah ki, ölüm itim olmasın. Belə-belə danışırdır, say-say-say. Düz gətdilər, böyrümüzdəki proflaktoriyanın qabağında sarılırlar ki, əziz adı yoxdur, şey deyil. Amma maşına birinci hörmətsizliyi gördüm gözümlə. Yəni, normal maşına, yəni nə qədər də köhnə olsa, bunu trosla çəkib salarlar da aşağı. Bunu üç nəfər çıxdı, yerlədilər, evakuator üstündən attılar yerə. Elə bir ki, şeytan gəlib dayanıb üzümdəki, dur onun qiymətini soruş, onu al. Belə-belə sorum, dedim qardaş, bu maşını neçə versən? Satdıqdı, dedi, hə. Satan adam deyir ki, qurban olum, sənlik deyil, ayıbdır. Satan deyil. Dedim, yox, alacaq. Nədir, o şim, 1500-də razılaşdıq, dedim, 700 dollarımı gətirirəm. Getdim, döşəyə sıyırdım, gətdim, verdim maşını. Daha ham kiməzə vurmamışam rayona. Ki, maşın aldı, və başın. Evdə bir 6 gün yeyib içmək oldu. O gəlir, bu gedir. Maşın amma yoxdur, hələ. Maşını 20 günə xodlayıblar. Hər gün zəhmət verəm, qardaş, təbi yeyib içmək, bu pul qutar deyib, bu maşını gətirə çıxardaq da məliyə. Qardaş, darıqma xodlayırıq. Motor deyir, şey, çox yatıb ona görə də. Xülasə, qardaş, 20 gündən sonra zəhvurdular ki, gəl xodlamışıq. Motorun səsindən qardaşla danışamıram. Elə bil ki, haradansa zəng vurub. Elə atışma da elə bil orada. Ayə, gəl xodladıq, gözün aydın olsun. Hə, dur da bir gəldi. Elə döngəni dönəndə gördüm, dağılır, ey dağılır, şəhər dağılır. Gəldim ki, bütün maşın səhəm, motor orada işləyir, motorun yeri var da. Bütün obşu maşın işləyir, bab elə, sağ sol. Ha, dedim, qardaş, bu niyə belə eləyir, yəni bunu mən necə sürəcəm? Ha, darıxma da, motor soyuqdur da, darıxma. Paduşkalar zadlar yatıb, hamısını düzəldəcəyin, narahat olma, ora-bura. Genə də başım allatdı ki, əladır, gedək. Oturduq, gözüm elə bir ki, o maşın sevgisi yumub. Notariusə gedəndə maşın mənə axırıncı xəbərdarlığını elədi. Ne elədi? Söndü. Gedə-gedə söndü. Maşını xodlayarsan, yəni işləməz də. Maşın söndü. Qardaş düşdü, dedik, ə, ürəyə, obus kimi sağlar. Düşdüm, dedim ki, ə, qardaş, sən ola, bəlkə bunu şey, ayə, gəl bura. Kapotu açdı. Oradan balaca bir şey çıxartdı, belə qara. Şey nədir? Dedim, bunu yadında saxla. Tərdən taxdı. Xodladı, bak, getdik. Dedi, onun adı Babindir, Babin. Maşın sürənlər bilir, bütün maşına toku o paylayır. Mən o babini 9 ay çeynədim. Yəni, maşın göstərdi mənə bunu. O qədər çeynədim ki, həqiqətən onun nə ölü xanası var, nə diri xanası var. Maşının içindən danışdım, maşını alandan sonra gördüm. Gözüm ki, açıldı ki, mənimdir. Yəni, o köhnə taksilərin üstündə şiddə bir balaca. Yəni, o şiddəyə də, o maşının sürətin... Şüşənin altındakı, ora dəsmal qoyurdular taksilər, kondisioner olmayan vaxtda, elə-belə boyunuz adı silirdilər, təzdən qoyurdular ora. Yəni, məndə şit yoxdur. Nə tərpat deyibsa, mən dedim, bunu necə görməmişəm, ha? 20 gündə maşının yanına gəlib gedirəm mən. Getdim, hamam qətifə saldım. Çünki biri və bu boyda yerə qoyarsa, düz gör. Kuru qazıda girəndə o tərəfdən sürüşüb düşürdü. Hər dəfə get, saxla, qaldır, düzəl. Axırda bir başa salladı ki, bura bir dənə atferika taxırsan, qutarıb çıxıb gedir. Onu da elədim, əla. Magnetofon iki dənə şans verir. Ya mənə qulaq as, polunu səslən, ya da əlimə vurma. Əlim vuran kimi açılırdı. Dörd kolonqada ikisi də yırtıqdı. Dız, fız, dız, heç də başa düşmək olmur. Yəni, şüşəni indirdinsə qaldırmağı unut. Çalış indirmə, indirsə qalxmaq ancaq məhrədə, bab elə, maşın xodlayırsan elə bil. Evdən anam mənə həmşə yola salanda pəncərədən baxıb kövrəlirdi ki, elə bilirdi, qayıtmayacam. Yəni, elə bir atmosferdir. Xülasə, çox uzatmayacam. Deməli,
$50 bir məclisə gedmişəm, oradan bir pulum var, biraz da bir 50 də burada, 50 cibdə, 50 burada, gəlirəm. Evə gəlirəm. Allah şeytan lənət eləsin, biri düz 07 gəldi durdu böyrümdə, svetofordayam. İşıq for deyək ki, yanlışlıq olmasın, sonra da anlamasınlar bizi. Cavan uşaqlardır belə, elə iki qız, iki oğlan baxdılar mənə ki, aa, sayırdı o, anəcədən, sürək! Baxıram ki, nə sürək? Siz sürürsünüz, mən nə sürüm? Ha, davay sürək! Bütün beynimə toxulun, şişil adam. Dedim, yaxşı. Darıxma, hələ tam cavab verməmişəm, sürdü yolun içində, özü təmiz xətirəmədəydi. Verdi, gəldi, çıxdı sağıma. Ha, dedim, hə, yaxşı, yaxşı. Saadı zadı açdım, qolumu zadı çırmadım, saadı attım bardaçoka. Dedim, qardaş, dedi ki, sıqaqa, saadın düşdü yerə. Da yerə, hə. Açdım, açdım ki, yoxdur bardaçok. İndiyə kimi oranı açmamışam, lazım olmuyum. Düşdüm, xəcalətli, xəcalətli götürdüm. Dedim, mən bu sözümə görə, görəndə mən sənə nə edəcəm? Tərpəndik, svetofordan tərpəndik, nə tərk edirik? Amma həqiqətən gedirəm, yəni baba tabarot verəndə bir, haradasa bir yarım vedrəyə yaxın içir, yəni elə gedir. Bütün fikrim bundadır, axır vaxtda da mühəndislərimizdə bir çoxdan danışdığım bir monologdur bu, o vaxtdan bu vaxta kimi hələ dəyişən bir şey yoxdur. Mühəndislərimiz bir yeri qazırlar, yol mühəndislərimiz. Sonra kimsə çağırı bilir, fikri qarışır, oraya yaddan çıxır. Bura bir dəmir zat da qoymur ki, yəni fikirli olurlar da. Elə açıq-açıq qoyub çıxıb gedirlər. Bizə də elədir, mən həmən yolla gedib gəlirəm, yol tərtəmiz idi. Qaydanda ki, fikrim qalıb bunda, aya çatdı, aya çatdı, fırlandım ki, valla, sürpriz, yama, pum, düşməyimdən qalxdıq. Bu maşından belə qalxdıq, bizdə böyür tərəf hamısı 9 mərtəbədə 7 yəkimi gördüm. Naskilər zatlar, prastinalar zatlar deyilə, o reynamda gəlməyimlə düşdüm, qapı düşdü, təkən laq-laq-laq-laq-laq-laq-laq-laq-laq, dayandıq, düşmüş həm əyaq məni saxlamır. Bunlar da qabaqda saxlayıb gülürlər. Fərda bəllim, nə oldu? Dedim, mən canı yansırır, rəddələn, rəddələn tərəfə. Və xülası, ən axırıncı günü ki, onu satmağa aparırdıq. Elməddinin əyağı ruzulidir, çox ruzulidir. Bilirsiniz, bilənlər bilir. Yəni, maşını söndürür, sabah bazara aparırıq, yudurmuşuq. Söndürəndə maşın alışdı. Öz-özünə yanaq, bu da mənim sağımda oturub. Yəni, qardaş dəstəyi olaraq, bu öz qapısını qoyub, mənim quzağımdan düşmək istəyir. Ha, dedim, o tərəfdən düşdü, qardaş. Adam adamın keçmişinə gələr. İnşallah, uğur həmişə sizinlə olsun. Çox təşəkkürlər diqqətinizə görə. Əsas odur ki, keçmişini unutmayasan, bu ümumi bir mesaj olsun. Həmişə yüksəlişdə, amma arxaya baxında, bu, yox, yox, o mən olmamışam deməyin. Top kimi şov, elə top kimi də davam edir. Diqqətiniz bizdə olsun.